Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Qeydə alınan ekstremal istilər iyulun 10-u və 11-i İspanyada 43 nəfərin ölümünə səbəb olub. Qazet Astası istinadən xəbər verir ki, iyun ayında krallıqda isti ilə əlaqədar 829, iyul ayında isə 111 ölüm faktı qeydə alınıb. İspanyanın Dövlət Meteorologiya Agentliyi isti hava şəraiti səbəbindən ölkə regionlarının çoxunda sarı və narıncı təhlükə səviyyəsi elan edib. Bəzi bölgələrdə isə ən yüksək qırmızı təhlükə səviyyəsi elan edilib. Temperatur şəraiti 45 dərəcəyə çatır.